Kanala abone olmağı ve bildirişleri açmağı unutma. Obstawku varişu ve do budu latko adru. Ne? Ne dilde danışsan amık? Padrodniki adali. Eto vodka grudok. A ta padoru ta mateto. Eto nie tam živat kolisto nedelka od driba djura. Amık ele bildim Ukrayna da Ukrayna değil başka Polşa da. Ha yoksa uydurma bir dildi. Neyse, şey keçersen sür o maşınını. Biz ise bugün biz siz hansı oyunu oynuyoruz? Biz sərhəddən poxup sür daşımaq isteyen adamların oyununu oynuyoruz. Bugün kontraband polisi oynuyoruz. Bu arada serverdən bizim burada teşekkürler bu oyunu təklif elədiyi üçün. Mən isə Triginta Septem ve kanalıma hoş gelmişsiniz. Həmşək kimi köhnü hamam köhnü tas. Dediğim kimi sərhəddən poxpisir daşımaq istəyənlərin oyunudur. Yəni qanunsuz şeyşü keçirmək istəyən adamların oyunudur. Aa, komrad, amıq şeydi bu. Nədir ala? Komünist dünyası. Hə, deyir ki, birinci ofisə get və xüsusi tapşırıqları yoxla. Yaxşı, aş görmə qapını. Azaristan Estuvaris. Oh, 011. Ya 06. Səhv salam bunlar 011 ilə 06. Prosta bilirəm birinin farası 2 dənədir, bax belə 4 dənədir birinin farası. Birinin farası 2 dənədir. O da zapı da elə yox, zapı deyilmiş. Bu 011'dir səhv eləmirəmsə. Oxşuyur yəni tam da 011 olmasa. Bu heç yaxşı. Bundan burada niyə belə hər şey köhnədir, belə paslıdır hər şey? Baxan yoxdur, təmir edən yoxdur buralara. Orderlər, yəni tapşırıqları götür. Tabı vur, tapşırıqlarına bax. Border Control Duty Handbook. 3 tane maşını yoxla deyir. 16 aprel 1981. Ha, yenə düzdür, komünist ölkəsində. Və Polşa deyil. Böyük ehtimal belə təsadüfi yaradılmış bir şeydir də, yəni. Yalancı dünya. Kağızları yoxlamaq üçün ad, soyad, bitmə tarixi, pasport tarixi, peçat, mühür. Paper, kağızların arxa fonu, maşının növü, maşının həcmi, fotosu, qeydiyyat nömrəsi, kargosu, boş təkər, qırıq ayna, qırıq şişıq, güzgülər yoxdur, bumper yoxdur, haradasa nəsə zədə, kabinin şıxları, kontraband kabində, xaricdə, təkərdə, qutuların içində, baçoxların içində, sümkaların, saksların içində. Yaxşı. Və ölkə Azaristan Republik Kagastan ölkəsi, Rali Birləşmiş Rali Arbarak Kingdom of Erkek krallığı. Erkek krallığı. Erkek krallığını yoxlamaq lazımdır. Maşınlar isə bunlardır. Kağızları hə, qır lazım deyil bunu bizə öyrənmək. Özümüz bilirik, taparıq. Hə, davay. Mazaxurka xa, bu erməni dilində danışır. Bu nə danışır? Dəstə ver görmə. Ver görmə pasportunu. Maşın Andrey Panomarov. Panomarov düzdür. Ay belə arxa fonda nə qədər danışır. Peçat var. Baxırıq. Zədə yoxdur ki amıq maşının içində. A. Ha. Aynan qırıqdı. Amıq aynan qırıqdı. Aynası qırıqdı. Dayan. Bir dənə ayna qırıqan, broken window, bir dənə artırdıq. Sonra, ay bilə, əlim dəyir X-də həmişə, escape-ə. Maşının paslanıbdır, ona baxmırıq. Qutuda nəsə var? Qutu nədir, ala, bagaj. 12.87 po, 12.87 po. Davetdim, aaa. Aaa, şüşə də qırıqdı. Bir dənə də şüşə, hanı? Bir dənə də şüşəsi qırıqdı, uğraşın. Aaa, sən aynaların bilmirəm ya qırıqdı, amma heç nə aparmırsan, məsələ odur. Güzgülərin yerindədir. Belə baxıram. Bu biraz qırıq salır bu. Davay iş görməyə maşından. Bir dənə də ayna qırıqdır. Bir dənə də ayna qırıqdır. Sən öl. Va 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 va. Bu üçüncüdəki qırıqdır ayna. Oğraş sən nə harımsan? Pulun yoxdur ayna düzəltməyə. İki dənə aynası qırıqdır. Hə amıq. Məncə okeydir hər şey. Ala. Get. Qırıl. Yox, ya da yox, ya da yox, ya da yox. Pox yiyirsən. Qoy ölçüm görüm. 1270, 1700 icazə verilir bu maşın üçün. Hə? Yaxşı. Al, qırıl. Davay, yaxşı yol.
Davay, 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 sür. Aa, bir şey de səhv eləmişik. Maşını harasısa zədəliymiş. Fikir verməmişik. Necə yani? Gəl görmə. Gəl. Oy bülə, nə qədər maşın var ha. Niva gəlir, arxası da Niva gəlir, sən öl. Axı, ay bülə, ağzını açma, nə pis atsan ağzını. Melis Muhadov, düzdür, düzdür. Kingdom of Erkək, Erkək krallığındandır bu. Erkək krallığından... Vso. İcazə yoxdur sənə. İcazə yoxdur sənə. Bax. Sıçdı ne sən, xəbərin var. Sən sıçdı ne sən, xəbərin yoxdur. Sıçmısan e, brad, sən... Hər şeyin səhv sənin. Sən heç yoxlamağa ehtiyac belə yoxdur. Sən burdan enterin qadağan eləyik. Davay, qırıl. Ona ya, ne tapot. Ay, sağ ol, qırıl. Davay, qırıl, ayından da aç qapını. Döndər, qayıt. Get bir də gəlmə. Ağraş. Soxuş gəlirmiş mənə. Mənfəli? Nə? Adamın şeyi yox idi, icazəsi yox idi. Bülə, ilk iş günümüzdə mənfəli 50 ziyana düşdük. Amma icazəsi yox idi da, prosto vurdum getdi, Niva gəlir, mən Nivanı gözləyirəm. Hə. Salam mələk. Sənə qədər nə ara? Ava sebet sarado matado hatan metal pareta. Da kayatan şuli. Düzdü. Kayaban şuli. Aa baş ıcə sıçdın. Ucə poxu çıxdı. Sən ucə şey eləmişsən. Xəbərim var. İcazəyə girişim var amma maşın kartın səhvdir. Ona görə bu ahanı burada. Başqa yoxdur kağızlar. Olan budur. Yaxşı, o düz deyil. Tak, sonra Respublik Kagastam. Kagastamın kağızı düzdür. Peçatı düzdür. Doğulma tarixi validation 81'in 11 aprel. Aa. Tarixi qutarıbdı. Giriş tarixi qutarıbdı oğraşın. Və bunu mən arada icazə verim. Kayatan şuli, Kayaban şuli. Aa, səhv getdi, bax, şoğraş səhv getdi, bu da səhvdir burada. Çox çətindir, başım qarışır, növbə ilə eləmək lazımdır buna hamısını. Peçatı düzdür, adı düzdür, yox, adı səhvdir. Kagastan ölkə olaraq zordur, Azam 42 maşınıdır, gözdə görüm. Maşın hanı maşınlar burada, Azam 42, Azam 42 hanı, 72 daha doğrusu. Azam 72. Aa, uyğun deyil. Maş oğraş soxuş gəlir. Bir daha hanı maşın burada? Səhvdir, getdi. Sonra. Yo, maşın düzdür. Mən səhv görmüşəm. Mən koram. Nivanın adı nədir bu arada? Varilla. Aha. Ala bu il içdi da. Bu ondan deyil axı. Aa, səhvdir ki bu. Oğraşa bax. Hanı, Vechild type səhvdir. Yaxşı, maşını yoxlamaq vaxtıdır. Aç görüm kapotunu. Yaxşı da hər şeyi bağla. Yaxşı, bağla. Yaxşı, şələ sürərsən. Şüşələr, işıqlar da o yerində. Amma güzgün yoxdur sənin. Amma, sənin şüşən yoxdur axı bu. Hanı bu şüşə? Yaxşı, aynanı açıq qoyub. Nə baxsan, amıq. Tarix yox, ad yox, expression yox, maşın növü səhv. Gəl. Sən bıraxmıram, sən uğraşsan, mən soxuş gəlməyə çalışırsan, ona görə qırıl. Vaço Daynara. Vaço da Daynara, necə də pis gündür. Pis gün olacaq da, bütün günü burada tamojnada durmuşsan, burada sərhəd keçidində, axırda da səni evə göndərirəm, ha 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 ha. Get arvadın pazdasın səni, get. Bu maşın adını bilirəm, bu Nivadır, prosto bunu adın qoyurlar burada, Varilla 4-4, Varilla. At motor, ay sal, at motor. At motor. Eray Muhadov. Düzdür at. Düzdür. Eray Muhadov. Düzdür at. Düzdür. Bıraxılış düzdür. 82'nin bunda qutarır. Okey. Bu da düzdür. Düzdür. Sonra bıraxılışla, pasport nömrəsiylə bu səhv deyil ki, düzdür. Kingdom of Erkək.
Bu da erkək ölkəsindəndir. Erkək ölkəsini bir dənə yoxlayaq görək. Pasportun rəngi. Pasportun rəngi uyğundur, uyğundur. Peçat. Uyğundur peçat. Okey, yaxşı. Sonra şəkildəki sənsən Məli Məmməd. Hə, şəkildəki sənsən saqqalına quzu kəsərəm sənin. PBS 6634. Uy. Düzdür. Hər şey düzdür. Aha, indi ekspertiza aparaq. Şüşə qırıqdı. Bir şüşə qırıqdı. İkinci şüşə işləyir. Kabində işıqlar işləmir. Kabin işıqları niyə işləmir? Kabin işıqları işləmir. Faralar yerində. Boşaldılmış təkər var. Yoxdur. Bu şüşə qırıqdır yoxsa nə, mən başa çatmıram. Bu şüşələr normalda açılır ki. Hə, burada şüşə görürəm mən. Və bura. Belə baxanda yaxşıdır hər şey. Maşının xarici biraz zədələnibdir, amma nəzərə alsa oyunda hər şey zədəlidir burada. Gəl sənə belə eləyək. Sən bir dənə şüşən qırıqdır. Sən bir dənə şüşən qırdıq. Bumperin yerindədir. Yerində. Bumper budda yəqin ki, bu böyle dəmir uzun. Odursa düzdür hər şey. Bodywork, kabin lamp. Kabinin ışığı yoxdur. Yəni olsaydı yandırardım da. Hani kabin ışığı? Yanmır. Belə eləyək. Gəl sən, mən sənədini verim. Sən qırıl get maşını təmir elətdir. Хорошо, Godayna. Хорошо, Godayna. Айса, Godayna. Давай, Godayna burdan. Aa. Deməli maşının üstü də zədələnmiş. Onu da qeyd eləmək lazım idi. Eləməmiş, eləmədi. Gəl sonuncu maşın, amıx. Nə qədəmdir? 660. Ay Allah, nə cüb bulu maşında. Külək əssə uçarsa ni? O yumurta daşıyan maşınlar var ya, balaca-balaca, cübbulu, onlardan da elə bil, onun balası da elə bil. Ver görüm amıq sənətlərini, ver. Şəkildəki sənsən, başında pipik durur, hə, var. Marjo Oper, Marjo Oper, düzdür, Marjo Oper. Oy, filə, səhv elədim. Şüşələrin yerindədir, güzgülərin yerindədir. Bagajında nə var? O nədir orada, balaca, qutuda? Yoğurt oxşuyur. Yaxşı, bu da təkərlərin yerindədir, boş deyil heç biri. Başqa, aç görüm qapını, yanına oturum, nə var, nə yox burada. Kabində ışıqları niyə yoxdur, amıq? Niyə yoxdur ışıqda, ışıqlar kabində? Ha, yəqin ki, əslində işləyir bu. Ha, bu kapotu çərdə otur açdım. Bana bir tane sual verin. Mən hardan bilim sənin indi ışıqların yanır, xarabdır, yoxsa nədir? Amma yox, içərdə ışıq var, fikir verin. Adca ışıq var içində, bak görürsünüz. Üzü görünür, uğraşan. Ya da ki, buranın ışıqdır. Bak, burada ışıq yoxdur. Yaxşı. Səndə hər şey zordur. Erkək ölkəsindən sən erkək kimi də keçdin. Davay, qırıl. Ay, ilə, peçatı yoxlamadım. Peçatı yoxlamadım. İndi gedəcək ki, peçat səhvdir. Yox, Allah düzdür ki. Aa, zorsan deyir, hər şey yaxşı elədin. Yer get otağına yat. Balaca belə evim var burada yatmağa. Oy, blə, deməli səhv seçimə görə 100 çıxıbdı. Aylıq da mənim xərclərim var imiş 300. Günü 40 dollardan ziyana bitirmişəm də, yəni halaldı mənə. İlk gündən belə bir pox vəziyyətə salmışam özümü.